Bizim evlerimizin üstü berbat vəziyyətdədir. Çox elə bil burada bir 63 nəfər ailədir. Qaşqın köşkün ailəsi. Bizim evlerimizin üstündən yağanda damır. Külək əsəndə elə bil evlərdə oturmaq olmur. Bir qaşqın kimi qazımız çəkilməyib. Biz də istəyirik aidiyyəti qurumlardan xahiş edirik. Bizə də bir nəzər salsınlar. Hörmətli prezidentimiz çox qəşəng işlər görür. Yaxşı-yaxşı qaşqınlara evlər tikir, şərait artırır. O cümlədən Mehriban xanımla xahiş edirəm. Bizə də bir yol göstərsinlər. Bizim də bax ailə vəziyyətimiz. Özüm mən şəhid ailəsiyəm. Bir oğlum var, heç yanda işləmir. Ondan sonra vəziyyətimiz pis haldadır. Bütün elə bil burada 63 nəfər ailənin adından xahiş edirəm. Evlərimizin üstü pis gündədir. Biz də istəyirik ki, qaşqın köşkün olanda nə olur? Biz də istəyirik ki, bir yaxşı dolanaq, şəraitimiz olsun. İlham Əliyevdən xahiş edirik. Yaxşı-yaxşı işlər görür, yol çəkir, su çəkir, evlər tikir. İndi neyini, evləri tikmir heç olmasa bizim evlərimizin üstünə bir şərait artsınlar. Qat çəksinlər, ondan sonra yolumuz bərbat vəziyyətdədir, yanında palçıqdır. Uşaqlar məktəbə gedir, körpə nəvələrimiz var, bugün sabah gələcəyin əsgərləridir. O cümlədən elə bil burada olan qaşqınların adından xahiş edirəm. Xahiş edirəm ki, bizə də bir yönlü gün ağlasınlar. Hörmətli prezidentimizdən çox razıyıq. Çox yaxşı mühüm işlər görür. O cümlədən Mehriban xanım da. Mehriban xanımla da bir Azərbaycan qadını kimi, bir şəhid ailəsi kimi xahiş edirəm. Bizə də nəzər salsınlar. Ayrı heç nə istəmirik, ancaq qazımızı çəksinlər, evlərimizin üstünü düzəltsinlər, biz ondan həmişə razıyıq, ölən ətəndə razı olacaq. Elə bil biz də.